19 sentyabr səhərindəyik, səhər çağı efirdədir və bayaq biz qonaqlarımızla bağlı sizə anons verdik və bildirdik ki, Azərbaycan Telefilm, Azərbaycan Televiziyası, Azərbaycan Telefilm Yaradıcılıq Birliyində istehsalı başa çatan Qafqaz Realiti adlı sənədli filmi artıq hazırdır. Bir neçə dəqiqələrdən sonra Elmlər Akademiyasında filmin təqdimatı olacaq. Biz də dəvətliyik. Yaradıcı qrupumuz da əlbəttə orada iştirak edəcək. Və sabah da Azərbaycan Televiziyasında sənədli film nümayiş olunacaq. Amma təqdimatdan öncə yaradıcı qrupun kiçik bir neçə nümayəndəsi bizim studiyamızın, səyyar studiyamızın qonağıdır. Onları təqdim etmək istəyirəm. Əslində onların əksəriyyətini, bəzilərini ilə çox yaxşı tanıyırsınız hər bir halda. Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin baş redaktoru, ssenari müəllifi filmin, eyni zamanda Naxçıvan Əməkdar İncəsənət xadimi, əməkdar jurnalist Sadıq Elcanlı. Xoş gördük Sadıq. Sabahınız xeyir olsun Sadıq müəllim. Filmin rejissoru, telefilmin aparıcı rejissorlarından olan Elnurə Kazımova və filmin elmi məsləhətçisi. Azərbaycan Milli Elmi Akademiyası Arxeologiya və Etnografiya İnstitutunun şöbə müdiri, Tovuz Arxeoloji Ekspedisiyasının rəhbəri, tarix üzrə fəlsəfə doktoru Fərhad Quliyev. Salamlayırıq sizi, təşəkkür edirik gəldiyinizə görə. Sadıq müəllim, adətən sizinlə Elnurə ilə biz televiziyamızda görüşürük və gərgin iş qrafikində olur ki, salamlaşırıq, görüşürük, xoş münasibətimiz nə yaxşı ki var, davamlı xarakter daşıyır. Amma bugün mənim hörmətli həmkarım Nəcmi haqlı olaraq vurğuladı ki, yeni bir layihə işıq üzü gördüyü halda biz özümüzə borc bildik ki, Mədəniyyət Telekanalında, səhər proqramında bu haqda birincilərdən biz olaq və söhbət açaq. Bir neçə dəqiqədən sonra nə baş verəcək, hansı hadisələr olacaq, bunlar məlumdur, planlaşdırılıb. Amma artıq sizin əsas ideyanız reallaşdı desək, yəqin ki, doğru alınar. Sadıq müəllim, necə bilirsiniz? Nədən bəhs edir bu ideya və Qafqaz realitində nədən söhbət açılır? Buyurun, buyurun. Artıq neçə gündür ki, yeni televiziya mövsümü başlayıb və mən bu münasibətlə bütün həmkarlarımızı təbrik edirəm, uğurlar olsun. Onu cəsarətlə və səmimiyyətlə deyə bilərəm ki, Azərbaycan televiziyası bu yeni televiziya mövsümünə çox ciddi, geniş miqyaslı keyfiyyət dəyişiklikləri ilə gəlib. Və bu loqomuzda da öz əksini tapıb. Bəli, bəli. Proqramlarda verilişlərdə layihələrdə təzə keyfiyyətli talk show-larla, informasiya proqramlarının tam yenilənməsi ilə, sabah yaradıcılıq birliyi çox illik fasilədən sonra nəhayət ki, təzədən hərəkətə gəldi, ilk filmin çəkilişi artıq başlanıb. O cümlədən bizim Azərbaycan Telefilm Yaradıcılıq Birliyi də bu keyfiyyət dalğasından qırağda qalmayıb və bu yeni televiziya mövsümünü, yeni televiziya mövsümünü iki ciddi filmlə başlayırıq biz. Bunlardan biri Son Gecə, ustad rejissorumuz Ramiz Həsənoğlunun rəhbərliyi ilə yaradılıb. Dahi şairimiz İmadəddin Nəsiminin 650 illik yubileyinə həsr olunan Son Gecə bədii televiziya filmidir. İkincisi, nəhayət sizin dediyiniz kimi, bizim Qafqaz realiti sənədli elmi kütləvi janrda çəkilən televiziya filmimizdir. Və mən elə bilirəm ki, bu filmlər ikisi də tariximizə, Azərbaycan televiziyası tarixinə düşən filmlər olacaq. Onu da deyim ki, bugün elə saat 11-də Qafqaz Zəhəti filminin akademiyada, Milli Elmlər Akademiyasında təqdimat mərasimi olacaq. Digital lentlə hərəkətlərini çıxışını başa vurdu. Rauf Hacıyevin sənət dünyası, sevgi bəstəkarı sənədli televiziya filmində. Rauf Hacıyev yaradıcılığının ən parlaq səhifəsini onun operettaları təşkil edir. Bəstəkarın musiqi dili, xalq musiqisi və müasir estrada üslubunun... Cənubi Qafqazın o qədim bölgəsində, Azərbaycanın qədim bölgəsində Göytəpə arxeoloji ekspedisiyası fəaliyyətdədir. Onun da rəhbəri bugün bizim qonağımız olan Fərhad Quliyevdir. Çox Azərbaycan arxeologiyasının gənc nəslini təmsil edir, ancaq çox istedadlı və dünya miqyasında artıq demək olar ki, tanınan bir tədqiqatçıdır. Və arxeologiya, o Göytəpə arxeologiyasında deyim sizə ki, Yapon mütəxəssisləri, Fransa arxeologları, İtaliya alimləri bir yerdə işləyiblər və mən onların dediklərindən də çıxış edib deyirəm ki, Fərhad Quliyev bugün və yaxşı ki,
arxeologiyamıza belə cavanlar gəlməkdədir. Qafqaz adlı komandanız var. Bəli, bəli. Elə onu demək istəyirəm ki, şəxsən bizim yaradıcı qrup üçün Fərhad Quliyev tapıntı oldu. Filmdə də ona görə ondan geniş şəkildə istifadə olundu, onun elmi intellektual bazasından praktik fəaliyyətini istifadə olundu. Siz tapıntıları üzə çıxarırsınız, amma indi görürsünüz, Sadıq müəllim, necə geçəyirsiniz? Qafqaz Neoliti filmi, dediyim kimi, təxminən 8000 il əvvəlin Qafqazda, Azərbaycanda, Tovuz bölgəsində yaradılan, yandırılan o möhtəşəm sivilizasiya ocağının işığına üst tutur. O işıq, o sivilizasiya, o möhtəşəm memarlıq kompleksi, ona hətta bizim Qafqazda şəhərlərin əcdadı deyim, protoşəhər mədəniyyət demək olar və belə bir dünya miqyasında məşhur olan abidəni biz həmin filmin vasitəsilə gündəmə gətirdik. Yəqin ki, tərcümə prosesi gedir, həmin film fransız dilində, ingilis dilində, müxtəlif dillərə tərcümə olunub yayılacaq. Yəni, bu Azərbaycan həqiqətidir. 8000 il yaşlı olan böyük, möhtəşəm Azərbaycan həqiqətidir. Onu olduğu kimi dünyaya tanıtmaq, belə öz xalqımıza da tanıtmaq çox şərəfli bir işdir. Və o görüntülər də indi rejissorumuz həmin görüntüləri verir ekranda. Tamaşaçılar eyni zamanda sinkron olaraq söhbətlə birgə həmin görüntüləri izləyə bilirlər. Və mən istərdim ki, söhbətə bizim alimimiz də qoşulsun. Buyurun, Fərhad müəllim, siz də dinləyək. Və Göytəpə və Kişiktəpə Neolit abidələrində Azərbaycan və Fransa arxeoloqları ilə birgə tədqiqat aparmışsınız, səhv eləmirəmsə, bizdə olan məlumata görə. Ölkələrin mütəxəssislərindən təşkil olunmuş Neoliti. Böyük bir komanda, o ortaq bir məsul olaraq meydana gəlib. Bu türkün belədir, dünyada belədir. Məhz əgər istəyiriksə ki, dünyada biz öz araşdırmalarımızı, nəticələrimizi tanıtımdan belə deyək, tanısınlar. Biz mütləq dünyanın ən aparıcı mütəxəssislərindən belə deyək, elmi mərkəzlərindən bilgə əməkdaşlıq şəklində işləməliyik. İndi əsas əlbət ki, bizim o nəticələrimiz artıq 12 ildən çoxdur biz işləyirik və bizim əsas o idi ki, bu nəticələrimiz elmi iş, belə deyək, ictimaiyyət kifayət qədər məlumatı vardı. Biz həm də haradasa düşünürdük ki, vaxt gələcək bu nəticələri bir qədər, belə deyək, ciddi elmi informasiyaları, belə deyək, populyarlaşdıraraq geniş kütləyə çatdırılması, belə deyək, ideyası da olacaq. Çünki cəmiyyətimiz aparılan tədqiqatların nəticələrindən xəbərdar olmalıdır. Amma bir qədər sadə dillə, biraz, yəni ki, daha populyar dillə. Çünki dünyada artıq biz bilirik ki, bütün elmi informasiyaların populyarlaşdırılması bir kanalları var, resursları var, internet resursları var. Və Azərbaycanda biliriz ki, bu məsələlər hələ də biraz axsayır. Amma son, yəni ki, bu illər əsasən də bu yaradıcı kolleksiyon bu məsələyə belə bir yanaşma tərzi, fərqli yanaşma tərzi və fərqli üsullarla bu filmin, yəni deyək, üzərində çalışması bizi cəlb etdi və mənə gəlir ki, çox maraqlı bir film alındı. Yəni, artıq haradasa gəlib bir saat, iki saatlik kadr çəkişindən söhbət gedmir. Yaradıcı kollektivin bölgəyə gəlib qazıntılar zamanı, tədqiqatçıların bir yerdə qalmaq, onlarla bir yerdə çalışmaq, onların iş metodikasından yaxından tanış olmaq. Elə şeylər var ki, biz onu görmürük, onlar onu görür, yəni üçüncü göz, belə deyək, formatında. Yəni, bu artıq yeni yanaşmalardır və biz də bunu çox yaxşı qarşılayırıq və təşəkkür edirik. Yəni, həm filmin senari müəllifi, həm filmin rejissoru, həm ümumiyyətlə Asteri Film Yaradıcılıq Birliyi qeyd olunduğu kimi, yəni filmin prodüseri Ramiz mənim. Yəni, burada xüsusi fərqli bir yanaşma üsullarından istifadə olundu. Mənə gəlir ki, bu ictimaiyyət üçün çox maraqlı olacaq. Bir çox onları imza atan Azərbaycan televiziyası daha bir ilkə müraciət elədi ki, biz bu haqda qısa olaraq hələ ki, xəbər açdıq, mütləq davam edəcəyik, amma bəlkə bir ifa hazırda təqdim edək. Bəli, yerinə düşər. Qonaqlar üçün də maraqlı olar. Klassik bir əsər. Azərbaycan televiziya və radiosunun solisti, Azərbaycan Dövlət Akademik Opera Balet Teatrının solisti, Tadeh Yəncəli.
gözüm görməz heç kəsi. Səni sevdim yar, səni sevdim, gözüm görməz heç kəsi. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl, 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 maralım, gəl, gəl, ceyranım, gəl. Halal olsun Süleyman, halal olsun Süleyman, sən də kələk bastan şeytan. Öyrədiz məni yola saldın, mənə rast gəldi yarcan. Öyrədiz məni yola saldın, mənə rast gəldi yarcan. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl, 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 maralım, gəl, gəl, ceyranım, gəl. Səni sevdim, yar, səni sevdim, gözüm görməz heç kəsi. Səni sevdim, yar, səni sevdim, gözüm görməz heç kəsi. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl. Əməkdaşımıza, əmkarımıza müraciət edəcək. Bizim həmsöhbətimiz Fərhad müəllim vurğuladı ki, 12 illik tədqiqatlardan sonra bu işin ərsəyə gəlməsində Azərbaycan televiziyasına və bu layihənin müraciət olunması, ərsəyə gəlməsi şübhəsiz təqdirə layiq aldı. Amma siz necə sığdıracaqsınız bu 12 ili, Elnurə, bu bir neçə saata? Bu bir sualdır. Amma düşünürük ki, öhdəsindən gələcək. Ümumiyyətlə, çəkiliş zamanı bu prosesdə sizin münasibətiniz şübhəsiz 8000 il neolit dövrünü əhatə edən, bax, bu artifaktları üzə çıxdığı halda bir film vasitəsilə tamaşaçılara təqdim etmək həm hünər, həm peşəkarlıq, həm də böyük istedad tələb edir. Düşünür ki, maraqlı alınıb. Doğru mu fikirləşirik? Bu sizin ilk layihənizdir. Ən yaxşı mikrofon budur, ötürəm sizə. Çox sağ olun. Deməli, bu arxeologiya ilə bağlı mən bir xeyli vaxt işləyirdim. Sağ olsun Fərhad müəllim mənə o arxeologiya haqqında və onun tədqiqatları haqqında, xaricilərin burada necə işləməsi haqqında çox geniş məlumatlar verdi. Mən uzun müddət bu işi öyrənməyə çalışdım və iş öyrəndim bu prosesləri. Bizdə artıq yayda, bu il yayda orada çəkilişlər oldu, ekspedisiyanın orada olan vaxtında biz bilavasitə onların işlərinlə bərabər öz çəkilişlərimizi etdik. İnanmıram ki, bugündən istə olsun. Yox, onda daha çox istəydi, gərəksiz durdulardınız. O durda bu il istəyinizinə dözə bilirsiniz, davam gətirə bilirsiniz. Biz... Və biz o arxeologiyanın, o proseslərin istədik ki, düşündük ki, artıq bu dünyavi mövzu olduğu üçün biz buna özümüzün yox, kənarın, xaricilərin bizə verdiyi qiymətlə paralel şəkildə olaraq biz bunu işləyək. Və biz peki üzə çıxan bu həqiqətlər, Fərhad müəllim dəstəkləyər, onlar rəsmiləşdirilir, daha sonra dünya səviyyəsində. Bəli, bəli. Amma telefilm vasitəsilə hələ ki olmamışdı, reallaşmamışdı. Bu fərqli bir, istədik ki, fərqli bir formada bir...
təqdim eləyək. İnanırsınız, mən biz bu proseslərin içində o qədər olduq. Mən demək olar ki, bütün fikrim bu filmdən idi. Yəni fikirləşirdim ki, bu o qədər zəngin, o qədər geniş, o qədər möhtəşəm bir işdir ki, mən bunu necə bir yığcam bir formada yığıb göstərib təqdim eləyə bilim. Və əminəm ki, montajda əliniz gəlmirdi. Materialları kəsmək. Elə şeylər var idi, gəlmirdi. Mən çalışdım ki, o fransızla, yaponla, italyanla biz işləyəndə onlar da o qədər gözəl şeylər danışdı ki, mən təsəvvür edirsiniz, xəsisliklə çalışırdım onu maksimum dərəcədə göstərə bilim. Üzr istəyirəm, filmin xronometrajı nə qədərdir? Filmin xronometrajı 36 dəqiqədir. Bəli. O 36 dəqiqə ərzində çalışdım ki, boyda tarixi yerləşdirmək. Bəli, maksimum dərəcədə mən o filmi göstərə bilim və həm də mən filmi işləməmişdən qabaq onu düşünürdüm ki, mən bunu təkcə Azərbaycan tamaşaçısı üçün yox, düşünürdüm ki, xaricə tamaşaçılar üçün də o formatda, o formada bir işləyim. Və bu peşəkarcasına olan yanaşmadır. Çünki bugün dünyada, Nəcibə sən də təsdiqləyirsən, video format var. Söhbət nədən gedir? Video təsvirlərdən deyil. Qısa müddət ərzində video şəklində dolğun məlumatı təqdim etmək və 36 dəqiqə dünya praktikasında rast gəlinəndir. Bəlkə çoxlar düşünür, çox az vaxtdır, amma peşəkarcasına. Əslində qalsam, mən rejissoram. Mən belə danışıqla deməməliyəm sözünü. İşinizlə. Bəli, mən artıq öz işimlə, mən elə düşünürəm, Sadıq müəllim də bilmirəm, təsdiqləyər. Və bugün də baxanlar və filmi seyr eləyənlər təsdiqləyər ki, mən öz sözümü o filmdə demişəm. Nə dərəcədə demişəm, nə dərəcədə deyə bilməmişəm, onu artıq tamaşaçılar. İndi demədiyinizi biz film vasitəsilə işləb görəcəyik. Yəni bu filmdə bəlkə ilk dəfədir ki, biz ənənəvi çəkiliş standartlarından, ənənəvi planlardan qismən imtina edərdik. Dron çəkilişlərinə, monumental planlara, monumental planlarla portret, yığcam planların vəhdətinə, bu yolla o geniş miqyaslı, möhtəşəm abidəni olduğu kimi polifonik şəkildə bütün nöqtələrdən göstərməyə çalışdıq və Elnurənin bir rejissor kimi, demək, rejissor həlli deyim ki, uğurlu oldu. Şəxsən mən bir ssenari müəllifi kimi nəyi görmək istəyirdimsə, gördüm ki, onu gördüm. Sadıq müəllim çox tələbkardır. Nəcmə, maraq üçün qısaca onu vurğulayaq ki, hətta bizim bir sıra tədbirlərimizin ssenarisini və mətnini yazanda sonra izləyir, həmin sözləri, həmin ifadələri biz işlətdikmi, dedikmi və biz çalışıq heç vaxt onun könlünü qırmayaq, çünki bu ürəkdən peşəkarcasına təqdim olunan işdir. Davamlı olsun. Və biz uğurlar arzuluq əlbəttə ki sizə. Bir neçə dəqiqədən sonra artıq filmin təqdimatı baş tutacaq. Biz sizi çox yubatmırıq. Amma təşəkkür edirik ki, bax, bu təqdimatdan öncə vaxt tapdınız, gəldiniz. Bizim səyyar studiyamızın qonaq oldunuz. Çox sağ olun. Düşünürük ki, bu uğurlu layihələr sırasına daxil olacaq və perspektivdə, hədəfdə, digərlərdə artıq reallaşmaq üzrə. Doğru düşünürük, Sadıq mənim. Bəli, potensial enerji tükənməz. Bəli, bizim çox ciddi planlarımız var. Ciddi filmlər gələcək inşallah. Yəni biz televiziya mövsümünü bu iki filmlə başlayırıq. Ancaq elə bax bu televiziya ilində, bu mövsümdə bizim təxminən bir ona yaxın ciddi uğurlu təqdimatlarımız olacaq. Çox gözəl və mən sizə xatırladıram ki, əziz tamaşaçılar, bir neçə dəqiqədən sonra təqdimatı baş tutacaq. Qafqaz Neoliti sənədli filmi haqqında biz danışırdıq və filmin prodüseri Azərbaycan Telefilm Yazıcılıq Birliyinin direktoru, xalq artisti, rejissor Ramiz Həsənoğludur. Ssenari müəllifi, əməkdar jurnalist, baş redaktor Sadıq Elcanlıdır. Rejissoru Elnurə xanım Kazımovadır və elmi məsləhətçi isə tarix üzrə fəlsəfə doktoru Fərhad müəllim Quliyevdir. Biz sizi yola salırıq, amma bir gözəl musiqiyə qulaq asıb gedirsiniz. Və uğurlar arzuluq bir daha sizə. Minnətdar gəlişinizə görə film sentyabrın 21-də Azərbaycan televiziyasında nümayiş olunacaq. İzləyin, zövq alın. Davam edək.
yaşayıram. Təkcə sənlə nigaram, sənlə nigaram. Ömür ötür keçir, aram aram, heç bilmirsən bəlkə. Yoxam varam, yalnız səni, səni soruşaram. Sən bəlkə yoxam varam, yalnız səni, səni soruşaram, səndən görəm. Soruşaram, səndən nigaram.